Norveçin paytaxtı Oslo'da bir sıra ictimai yerlərdə Qarabağ həqiqətləri barədə məlumat verən 200 billboard quraşdırılıb. Layihə Norveçdə fəaliyyət göstərən Can Azərbaycan Diaspor Təşkilatının və Diasporla İş üzrə Dövlət Komitəsinin maliyyə dəstəyi ilə həyata keçirilib. Layihənin əsas məqsədi yerli ictimaiyyəti Qarabağ həqiqətləri barədə məlumatlandırmaq, müharibə zamanı baş verənlərə diqqət çəkməkdir. Billboardlarda 3 məqam yer alıb. Birlikdə Qarabağda Azərbaycanın təhlükəsiz gələcəyinin qurulması üçün fəal işləyə bilərik, birlikdə sülh müqavilələrinə riayət olunmasına və ona hörmət edilməsinə səylər göstərə bilərik, birlikdə Azərbaycan ərazisində humanitar aksiya çərçivəsində minalardan təmizləmə layihəsi keçirə bilərik. Lövhələrdə dünya ictimaiyyətinin Ermənistanın azərbaycanlılara qarşı törətdiyi hərbi cinayətlərə diqqət yetirməyə çağırışı da yer alıb. Qeyd edək ki, billboardlarda istifadə edilən fotoların bir hissəsi dünyaca məşhur fotoqraf Reza Deqati tərəfindən çəkilib. Nərmin Aydınqızı, Nilufər Səlimova, Baku TV.